günlərdə demək olar ki Suriyada dolayı bir savaş başlanıb. Yenidən yenilənib. Rusiya və Türkiyə arasında dolayı savaş Suriya ərazisində yenilənib. Nədən gedir söhbət? Artıq neçə gündür ki ardıcıl olaraq Türkiyənin rəsmi himayəsində olan ərazilər Rusiya tərəfindən vurulur. Suriyadakı hərbi bazalardan Memim hava bazasından vurulur, raketlərla vurulur, təyyarələrlə vurulur və çox ağır zərbələr endirilir. Bəli, Türkiyənin sərhəddində yerləşən infrastruktur dağıdılır. 2-3 kilometrlikdə Türkiyənin o bölgələrə ki, Türkiyə öz məsuliyyətinin götürüb üzərinə həmin bölgələri himaya eləyir, həmin bölgələrdəki o ılımlı müxalifəti müdafiə eləyir olara infrastruktur yaradır, onların orada yerləşməsinə şərait yaradır ki, milyonlarla Suriyalı orada yaşaya bilsin, Türkiyəyə keçməsin. İndi həmin əraziləri neçə gündür ki, vurub dağıdırlar. Raketlərlə vururlar, avia zərbələrlə vururlar. Türkiyə də deyə bilər ki, hələlik heç bir cavab vermir. Nədir səbəb? Nə baş verir? Və sizin də dediyiniz kimi, hətta ə, Türkiyə prezidenti Erdoğanın son günlərdə Putinə verdiyi dəstək də bu hücumları dayandırmayıb. Yenə də son məlumatlar göstərir ki, Türkiyənin himayə etdiyi ərazilər və Türkiyənin himayə etdiyi müxalifətçilər Rusiya tərəfindən vurulmaqda davam edir. Məsələ belədir ki, hörmətli izləyicilər, böyük bir coğrafiyada faktiki olaraq Türkiyə ilə Rusiyanın arasında bir qarşıdurma var. Baxın, Liviyada, Suriyada, İraqda, Cənubi Qafqaz, Azərbaycan da, Ukraynada bunlar açıq aşkar göz qabağında olanlar da, amma göz qabağında olmayan, məsələn, Orta Asiyada, Yaxın Şərqin böyük bir coğrafiyasında da ciddi bir rəqabət gedir Türkiyə və Rusiyanın arasında. Baxmayaraq ki, Cənubi Qafqazda sonda Rusiya prezidenti tərəflərə təzyiq edib, özü üçün sərf eləyən bir situasiya yaradıb, amma Rusiya 44 günlük savaşın nəticələrindən narazı qalıb. Çünki bu savaşın nəticəsində dünya Azərbaycan və Türkiyənin bu savaşda üstün tərəf olduğunu görüb. Hərbi baxımdan zəfər bizim oldu. Bu bir faktdır. Azərbaycan zəfər qazanıb, Azərbaycanın dostu müttəfiqi Türkiyə zəfər qazanıb və Azərbaycanın zəfərinin qazanılmasında Türkiyənin bayraqlar pilotsuz uçan aparatlarının xüsusi bir rolu olub və Rusiya tərəfd olub. Hərbi baxımdan Rusiyanın müttəfiqi hər necə Paşinyanla aralarında münasibət yaxşı olmasa da, amma bu şəkildə Rusiya silahı darmadağın edilib. S-300 raket kompleksindən tutmuş pansirlərə qədər, tanklar, başqa zirehli texnikalar hamısı darmadağın edilib və Rusiyanın hərbi sənaye kompleksinə ağır zərbə dəyib. Belə deyək ki, bazarlarına böyük zərbə dəyib. Presticlərinə böyük zərbə dəyib. Türkiyə bu qarşıdurmada müəyyən bir uğur qazanıb. Uğur qazanmış tərəf kimi burada atəşkəs əldə olunub. Ona görə Rusiya pərtdi və bunun əvəzini çıxmaq istəyir. Və ona görə də baxırlar, harda çıxsınlar bunun əvəzinə. Çünki burada iki motiv var. Russiya üçün. Birincisi psixoloji olaraq. İndi Rusiyada axı daxildə də gərginlik var, xaricdən izolyasiya cəhdləri var. Bir az əvvəl bu barədə danışdıq. İndi Rusiya hakimiyyətinin tək ümidi ölkənin içində patriyatizmi, vətənpərvərliyi, milli ruhu çörükləməkdən keçir. Amma ona da hərbi məğlubiyyət böyük zərbə vurub. Russiya silahının hörmətsiz edilməsi zərbə vurub. Türkiyənin onsuz da sahədə vurduğu zərbələr az imiş. Bu tərəfdən də Paşinyan İskəndər raketlərini gözləndən saldı. Yeri gəlmişdən dayanmıb. Yeri də indi də elan edib ki, Su-30 SM aviasiyasını bu döyüş təyyarələrini bizə satdılar, amma raketin verməmişdilər. Ona görə biz onu ata bilmədik. Yadınıza gəlir. Savaşdan xeyl əvvəl mən deyirdim ki, bizi narahat edən Rusiyanın satdığı iki silahdır Ermənistanın. İskəndər raketləri, bir də Su-30 SM. CM Deməli, ə, təyyarələri həmin bu qırıcılar da işə yaramadı, çünki onlara raket verməmişdilər. İskəndər raketləri də işə yaramadı. Onun üzərinə çox dayanmaq istəmirəm. Və bu Rusiyanın ən modern silahlarıdır. Deməli, digər texnikanı Türkiyə bayraqdarları sıradan çıxarmışdı. Onları anti-reklam eləmişdi. İskəndər raketləri ilə Su-30 SIM markasında olan həmin o qırcıları da Paşinyan hörmətdən aldı. Nəticədə Rusiya pərtli və istəyir ki, hərbi sənaye kompleksinin üstünlüyünü göstərsin və bir də psixoloji olaraq Rusiya ordusuna yenidən qalıbov qatını qaytarsın. Çünki məğlub şəkildə atəş xəttə getmək onlarda demoralizə yarada bilər. Çünki fakt budur ki, Türkiyənin bəstəyi olan, Türkiyənin dostu olan Azərbaycan Rusiyanın dostu olan və Rusiyanın silahlandırdığı ən vacibi Ermənistanı çox asanlıqla, demək olar ki, ordusunu darmadağın elədi. Bax bu psixoloji məqamdan da çıxmaq istəyirlər. Ona görə baxdılar o xəritəyə. Liviyadan Cənubi Qafqaza qədər harada revanş götürsünlər. Suriyanı təsadüf seçmibdilər. Suriya Rusiyanın Türkiyəyə qarşı ən güclü olduğu yerdir. Nəyə görə? Orada özünü güclü sayır. Rusiya. Birincisi orada güclü həm deməli donanma yaradıb, həm də avia bazalar yaradıb. Və Suriyanın hava məkanına nəzarəti rəsmə keçirdi belə. İndi hər nə qədər qanitsən olsa da, Bəşər Əsəd hər halda hələ də oranın rəhbəridir və onun dəvəti ilə gediblər ora. Müəyyən qədər özlərinin əl qolunu açıq hesab edirlər. Hava məkanını yalnız Amerika ilə bölüşürlər bir hissəyə uçmaları buraxılıb Amerika nöqtəsində. Yerdə qalan o cümlədən Türkiyədə daxil heç kimə hava məkanında yer tanımırlar. Bu üstünlükləri var. Deməli, güclü avia bazaları var, S-400 raketləri ordadır, Su-35 ən müasir təyyarələri ordadır. Və hava məkanına nəzarət eləyər. Bu onların üstünlüyüdür. Türkiyənin zəyfi nədədir? Türkiyə orada dəvətsiz iştirak edir, özünü müdafiə eləməkdən ötürü dirib Suriya ərazisinə hava məkanına nəzarət eləyə bilmir və Rusiya ilə də birbaşa toqquşmaq istəmir. Hava hücumundan müdafiə sistemləri də hələ ki zəifdir. Elə ona görə bir gün S-400 almaq istəyirlər, bir gün Patriot almaq istəyirlər. Türkiyənin, qardaşlarımızın hava hücumundan müdafiə sistemi zəifdir. Bax, ona görə də Rusiya seçib Məs Suriya da revanş götürməli. Və orada elə bil ki Türkiyənin Cənubi Qafqazda qazandığı xalları geri almaq, onları psixoloji məğlubiyyətə məcbur etmək və Rusiya silahını təbliğ etmək istəyirlər. Baxın, orada imkanları var, dediyim kimi. Bütün müasir silahlarını, hansılar ki kütləvi istehsal olunmayıb, hansılar ki Rusiya ordusunda barmaqla sayılacaq qədərdir. Yəni bir var ki kütləvi istehsal olunsun. Məsələn, Rusiya ordusunun əsas silahları kütləvi istehsal olunan silahların hamısı mənalı köhnəlmiş silahlardır. Amma kaliber raketlərindən ta ki SU-35 təyyarələrinə və S-400 hava hücumundan müdafiə sisteminə qədər ən müasir silahları hansılar ki, çox deyil, hamısı yerləşdirilib Suriyada və özlərinə orada güclü birliklər və o silahlarının hünərini nümayiş etdirirlər. İstəmlər ki, dünyada belə bir fəsrət qalsın ki, Rusiyanın artıq bütün silahları köhnəlib, Azərbaycan bayraqlarla, haroplarla onların hamısını məhv elədi və onların demək olar ki gözdən saldı. O təsiratı dağıtmaqdan ötürü indi uzaq məsafədən raketlərlə, aviasiya ilə müxalifəti vururlar, kommunikasiya mərkəz qovşaqlarını vururlar. Türkiyəyə böyük zərbə vurmuş olurlar bundan. İndi Türkiyənin cavabı necə olacaq, biz yaxın günlərdə görəcəyik bunu. Və yeri gəlmişsə, Azərbaycanda da Bəzi çevrələrdə, bəzi dostlarımızın bir mənalı qəbul edəmədiyi, həmin o ə, prezident Ərdoğanın Putinə dəstək kimi yozulan sonuncu açıqlaması məncə bu qarşıdurmanı çəngitməkdən ötrü idi. Əlbəttə ki, Türkiyə institusional olaraq Qərblə çox bağlıdır. Bu barədə biz əvvəllər danışmışıq. NATO-nun üzvüdür, NATO-nun çevik əməliyyat qüvvələrinə rəhbərlik eləyir, ordunun silahlanması hamısı Qərb silahlarıdır və ümumiyyətlə İqtisadi də liberal iqtisadiyyatdır. Avropa Birliyi'ndən və ABŞ-dan ayrılması deyil Türkiyə. Amma eyni zamanda Rusiyayla da qırılmaq istəmir, xüsusən də həmin o Suriyada yaxınlaşan qarşıdurmadan istədilər ki, bir xırda bir jestlə, Putinün ünvanına bir jestlə o mənim fikrimcə, mənim analizimcə Erdoğanın məqsədi Suriyada həmin o qarşıdurmanı, o temperaturçu orada qalxıb Onu şəhidləşdirmək idi ki, Rusiya bunları eləməsin, amma Rusiya baxmadı. Ona görə də deməli indi Türkiyə də cavab haqqında düşünəcək. Sualınızın ikinci hissəsi də çox maraqlıdır və bizim üçün əslində daha çox elə maraqlıdır. Həmin indi Suriyada başlanmış bu isti savaş biz əvvəl danışırdıq. ABŞ və Avropa Birliyi ilə Rusiyanın arasındakı soyuq savaşdan söhbət gedirdi, amma Türkiyə ilə Rusiyanın arasında faktiki isti savaş gedir. Birə o birsinin himayəsində olan qüvvələri vurub dağıdır, adam ölür. Hətta 1 il bundan qabaq birbaşa Rusiya aviasiyasının zərbələri altında onlarla Türkiyə hərbi əfsisi öldürüldü. Yəni bu isti savaşdır. Və indi o savaş Qarabağ'a, Cənubi Qafqaza sıçraya bilər. Çox maraqlı bir məsələdir. Mən sizə öz versiyamı deyim. Rusiya çox istəyir ki, Cənubi Qafqazda da Rusiyanın revaş imkanları olsun. Amma bunun üçün Rusiyaya biraz vaxt lazımdır. Bir də Ermənistanda hakimiyyəti ələ almaq lazımdır. Yalnız Qarabağdakı separatçıları ələ keçirməklə bura da Azərbaycan, Türkiyə birliyinə meydan oxumaq mümkün deyil. Deməli, o zaman Rusiya çalışacaq ki, yenidən revanş haqqında cəlb bu Qafqazda düşünsün və ya düşünə bilər. Yalnız o haldad ki, iki şərt olmalıdır burda. Bir Ermənistanda möhkəmlənməlidir. 2 müəyyən bir vaxt udmalıdır ki, hərbi baxımdan Azərbaycanla Ermənistanın gerliyini aradan qaldırsın. O cümlədən Türkiyədən gerliyini. Baxın, mən ümid eləyirəm bizim sosial şəbəkə fəallarının xəbəri var, mən özüm də bir neçə dəfə danışmışam. Rusiya ordusunda ən çox son vaxtlar təlimlər aparılır gecə-gündüz məs puallara qarşı mübarizə kilotsu uçan aparatları, konkret həmin o bayraqdarları, haroqları necə vurmaq. Onlarla mübarizə aparmaq bir nömrəli prioritetdir. Özlərinin puallarını təcili yaratmaq bir nömrəli prioritetdir bu saat Rusiya hərbi sənaye kompleksində. Deməli, bir tərəfdən o geridə qalmışlığı, o məsafəni qatatmaq istəyirlər. O biri tərəfdən Ermənistanda hakimiyyətə Rusiya pərəst güvvələrinin qayıdışı ilə Gömrüdəki bazanı böyütmək, o bazanın bir hissəsini Qarabağın yaxınlığına, Ermənistanda həmin əraziyə gətirmək, bizim sərhəddimizə gətirmək, faktiki orada ikinci baza yaratmaq, çünki formal məsələdir ki, güya bu gömrüdəki bazanın bir hissəsidir. Faktiki bizim sərhəddimizdə o Qarabağla yaxın məsafədə ikinci Rusiya bazası yaradılmağından söhbət gedir və 2000 nəfər formal olaraq elan olunmuş sux məramlar üçün 10 min nəfərlik Orda infrastruktur yaradılır. Kazarmasından tutmuş hər şeyə qədər. Oranı hər zaman böyütməyə imkan olsun sürətlə. Və bir də elə bu gün də açıqlama verib. Həmin o Vitali Balasenyanın qondarma rejiminin təhlükəsizlik şurasının katibinin dili ilə açıqlama veriblər ki, bəli, Ermənistandan çağırışçılar bura hələ gəlmir, amma biz muzlu ordu yaradılır. Muzlu ordiya Ermənlər Ermənistandan da gələ bilərlər Qarabağa. Rusiyadan da, dünyanın hər yerindən də. Onlar muzlu şəkildə, yəni peşəkar adı belə deyək də, bir ordu qurmaq istəyirlər Rusiyanın himayəsi ilə, Rusiyanın pulu ilə. Deməli, bunun üçün isə vaxt lazımdır. Rusiya bunu istəyir. Rusiya bizə orada bir dəngə, balans yaratmaq istəyir ki, Ermənistan, Qarabağdakı işğalçı rejim və onlara arxasında olan həmin Rusiyanın dırnaqarası sülh məramları bir yerdə müttəfiqi Türkiyə ilə birlişdə Azərbaycan ordusunu lazım gələrsə sıxışdıra bilsin. Elə bir zəmin yaranarsan. Baxın, Rusiyaya birbaşa bağlı var. Rusiyanın dövlət pulları hesabına bu şəbəkə qurulub, Sputnik şəbəkəsi. Sputnik Erməniyada həmin bu qondarma rejiminin, Qarabağdakı qondarma rejiminin xarici işlər naziri açıqlama verib. Və bunu dediyim kimi Rusiyanın rəsmi kütləvi informasiya vasitəsi həmin bu məlumatı yayır ki, Qarabağda yerləşdirilmişdir. Rusiya sülh məramları təkcə Arxağın, Arxaq deyir ha. Rusiyanın rəsmi kütləvi informasiya vasitəsi Qarabağ Arxaq deyir. Təkcə Arxağın təhlükəsizliyini deyir, təmin etmir. Həm də regionda pan-türkizmin qabağını alır. Türkiyənin artan nüfuzundan hansı ki Rusiya narahatdır, onun qabağını alır. Görürsüz nə deyirlər? Hansı sülh məramından söhbət gedir? Nə oldu? Bu sülh məramlıdır? Burda konkret olaraq heç bir pan türkizim filan da yoxdur burda. Ortalıqda iki qardaş dövlətin həmrəyliyi var, haqq davası var, öz torpaqlarında öz torpaqlarını azad görmək istəkləri var. Amma baxın görüm onu. Həmin o oyuncaq rejimin dırnaq arası naziri və Rusiyanın bizim o bəhəbəhlə Azərbaycanı dəvət elədiyimiz, bayraqları ilə küçələrə çıxdığımız O Rusiyanın rəsmi kütləvi informasiya vasitəsində deyir ki, burada şüshin məramları təkcə bizi qorumaq üçün deyil, həm də Türkiyənin regiondakı nüfuzunun qarşısını almaqdan ötrür. Açıq deyir bunu. Bir var mənim şərhim olsun, bir də var ki, rəsmi bunlar bunu deyirlər. Deməli, onların belə bir planı var. Onlar istəyirlər ki, imkan olsun ki, nə zamansa fürsət yaransa, yenidən üçüncü dəfə bir savaş başlansın və bizim qələbəmizi oğurlasınlar. Əvəzin çıxsınlar. Revanş götürsünlər. Bizim o əldə elədiyimiz qələbəni bizdən alsınlar. Və yenə də həmin o Vitali Balasanyan növbəti dəfə bəyan eləyib ki, heç bir halda Qarabağ Respublikası Azərbaycanla arasında olmayacaq və biz Dağlıq Qarabağ Muxtar Vilayətini, bizim o ləğv elədiyimiz keçmiş Sovet vilayəti ki vardı, onun sərhədlərini ən azı mütləq bərpaya eləyəcəyik. Baxın, Ermənistandakı Rusiya himayəsində olan qüvvələr bunu açıq tələb eləyirlər. Arayik Artunyyan bunu açıq bəyan edir və oradakı güc qüvvələrinin başçısı da açıq bəyan edir. Onlar bizə qarşı torpaq iddiası rəsiləşdirirlər. Konkret olaraq hər fürsətdə danışırlar ki, Şuşa və Hadrut üçün savaşacayıq. Deməli, burdan çıxan bizim üçün nəticə nədir? 1. Azərbaycan hakimiyyəti bilməlidir bizi aldatmağa çalışır, çalışsın siyasi mülahizələrlə, amma özü bilsin, öz yalanına öz inanmasın. Müzakirə bitməyib. Yenidən savaş çıxa bilər. Bunu unutmasın. Və ona görə də Türkiyə ilə bizim yaxınlığımız institutlaşmalıdır. Doğrudan da ordudan orduya, dövlətdən dövlətə, xalqdan xalqa bu bağlar möhkəmlənməlidir. Baxın, bəhbərlə gündə məlumat verilir. Türkiyə ilə Azərbaycan arasında gücəşli e, preferensial ticarət olacaq. Nəymiş bu? Cəmi 15 ədəd məhsul gömrükdən azad olunur. 1000-dən artıq ədəd məhsul gətirilir Türkiyədən Azərbaycanə. Rusiyada sərbəstdir bizim ticarət əlaqəmiz. MDB-yikmiş biz. Gürcüstanla Türkiyənin arasında sərhədlər açıqdır. Heç bir gömrük deməli e, nəzərdə tutulmur. Rüsumlar nəzərdə tutulmur. Ticarət sərbəstdir. Türkiyə ilə Avropa Birliyinin arasında ticarət sərbəstdir. Gömrük razılaşmasının iştirakçısıdır. Amma biz qardaş dövlətik. Neçə il tərəddüddən sonra gəliblər deməli. Gürcüstanın Gürcüstan Türkiyə ilə bir millətçi dövlətdir. Amma Gürcüstanın neçə ildir? Şəxsiyyət vəsiqəsi ilə Türkiyə ilə gediş-gəlişi var. Gürcüstanın neçə ildir Türkiyə ilə sərbəst ticarət anlaşması var? Biz neçə illərdən sonra gəlib ona yaxınlaşmışıq, amma yenə Azərbaycan hökuməti cəsarət edib bu addımı atmır. Yalnız 15 atda məhsul üçün preferensial ticarət haqqında razılışma var ki, ob 15 hatda məhsul gömrük rüsumuna cəlb olunmayacaq. Açmaq lazımdır sərhədləri. Türkiyə ilə Azərbaycanın strateji birliyi dərinləşməlidir. O cümlədən Azərbaycan ordusunun budlan sonra da güclənməsi prioritet olmalıdır. Baxın, mən təhlil elədim ki, Rusiya gecə gündüz çalışır ki, bizim üstünlüklərimizi aradan qaldırsın Ermənistan üzərində. Bizim üstünlüklərimiz nə idi? puallarda idi bizim üstünlüğümüz eləmi? İndi həm öz pualların yaratmaq istəyirlər, həm də Türkiyə istehsalı, İsrail istehsalı olan pualları necə vurmağı gecə gündüz təlimi keçirlər ki, o üstünlüyü bizdən alsınlar. Sonra bizim üstünluğumuz nə də idi? Nə də o? Yaşma peşəkar hərbiçlər. İndi deməli gecə gündüz onlar üçün də peşəkar hərbiç yaratmaqla məşğuldular ki, onların da peşəkar hərbiç birləşmələri olsun çalışırlar ki bizim səviyyəyə çatsınlar. Bizim səviyyəyə çatsınlar. İndi istənilən vaxt o su 30 təyyarələrinə raket də verərlər. Onların müasir də o raket sistemləri onu Rusiya vermir hər hər adama, hər dövlətə. Amma istədikləri hökmət qurulsa, deməli onu da verə bilərlər. Başqa müasir silahlar da verə bilərlər və çalışacaqlar ki 2020-ci ildəki Azərbaycan ordusu səviyyəsini keçsin. Ermənistan ordusu nə zamansaq belə bir plan var. İnşallah bu mümkün olmayacaq. Amma biz bilməliyik ki, rəqiblər nə hazırlayırlar bizim üçün. Belə bir plan var. Ona görə də deməli Azərbaycan bəs nə etməlidir? Azərbaycan 2020-ci il səviyyəsini buraxmalı, arxada qaldı. Biz daha 2020-ci il səviyyəsinə qayıtmaq, onu bərpa eləmək yox, ondan 5 pillə qabağa getmək haqqında düşünməliyik. 2020-də bizim puanlarımız bayraqlar idi. İndi biz təcili əkinciləri Aqınçı, növbəti nəsil həmin o pualları almalıyıq. Aviya bazamızı gücləndirməliyik. 2020-də bizim bildiş savaş zamanı üstünü vurmadıq. Hava hücumundan müdafiə sistemimiz çox da etibarlı deyildi. Gəncəni, Mingəçəvrini, Bərdəni, Tərtəri başqa bölgələrimizi etibarlı qoruya bilmədik. İndi xəssizci eləməməliyik. Həmin o İsrailin Dəmir Qübbə sistemi də başqa mümkün olan ən müasir hava hücumundan müdafiə sistemlərini almalıyıq. Ən müasir silahlarla silahlanmalıyıq. Həmin o yaşma hərbi hissəsinin də ikincisini, üçüncüsini də yaratmalıyıq. Azərbaycan ordusu tədricən peşəkar orduya keçməlidir. Və biz bunu gördük axı ki, peşəkarlıq nə deməkdir? Peşəkar ordu olsaq, daha yaxşı silahlansaq, birincisi qorxallar heç revanşa cəhd edəməzlər. Heç vaxt gələb bizə çata bilməzlər. İkincisi də cəhd edəyərlərsə, biz onu əks hücumla yenidən öz millətimiz üçün istifadə edib o qalan əraziləri də azad edəyərik. Ona görə də Azərbaycan bu prosesi izləməlidir. Belə bir plan var, belə bir cəvanş planı var. Bunu açıq deyillər. Rusiya istəyir ki, Cənubi Qafqazdakı güc nisbəti Ermənistanın xeyrinə dəyişsin. O zaman o istədiyi kimi ona lazım olmayanda başdamasın savaş o təmin edə biləsin. Ona lazım olanda başlasın savaş və onu idarə edə biləsin. Belə bir potensial təmin etmək istəyir canlı bu Qafqazda, biz də boş oturmamalıyıq. Yalnız bu şoularla başımızı qatmalı deyilik. Yalnız bu müxalifətlə mübarizə hökməti narahat eləməməliydi. Biz onsuz da prinsip etibarilə həllici məqamda həmişə dövlətin ordunun yanındayıq. Dövlətli düşünmək lazımdır. Torpaqların azad edilməsini düşünmək lazımdır. Düşmənə bir daha revanş fürsəti verməmək lazımdır. Onun üçün bu prosesin hamısı diqqətli olmalıdır və Azərbaycan ordusunu möhkəmləndirməkdən ötəri gecə gündüz işlətməli. Azərbaycan hərbiçilərinin o döyüş ovqatını yüksək saxlamaqdan ötəri ciddi işlətməlidir. Onların maaşları artırılmalıdır. Veteran vəsiqəsinin verilməsi ləngidilməməlidir. Veteranların, qazilərin işə düzəlməsi dövlət əhəmiyyətli vəzifə elan olunmalıdır. Şəhid ailələrinə, qazilərə, veteranlara baxmaq hansısa bir ictimai fondun işi hesab olunmamalıdır. Dövlətin bütün resursları bu şahəsə olunmalıdır. Çünki bu sadəcə insanlıq məsələsi deyil, sadəcə mənəvi borc, qədir bilənlik deyil, həm də Qarabağın sabahıdır, dövlətin sabahıdır, 3-cü savaşın olub-olmaması məsələsidir. Biz Yaxşı hazırlaşmalıyıq ki, o savaş o olmasın. Biz yaxşı hazırlaşmasaq, o savaş ola bilər. Amma biz yaxşı hazırlaşsaq, ordumuz daha da güvətlensə və düşmən və onun hava darları görsələr ki, əslində Azərbaycan özü bəhanə axtarır ki, gəlib təzədən ona bir təxribat eləsinlər, o 27 sentyabrda olduğu kimi bir də əksəmdə eləsin və gedib qalan əraziləri də azad eləsin və o potensial var. O zaman qorqularından ona cəsarət eləməyəcəklər. Bax. Bu istiqamətdə bütün mümkün olanları dövlət aparatı eləməlidir. Vaxt itirmək olmaz.